İndiyənə qədər uşaq bağçalarına qəbul və işə götürmə qeyri-şəffaf həyata keçirilirdi. Məktəblərdə direktor mavini, sinif rəhbəri əlinə nisiyə dəftəri alıb uşaqlardan pul yığır. Bu fikirləri kanalımıza açıqlamasında təhsil üzrə ekspert Kamran Əsədov deyib. O, təhsil sistemində baş verəcək yeniliklərdən danışaraq bəzi problemlərin aradan qalxacağını deyib. Bu il ilk dəfə olaraq həm uşaq bağçalarına qəbul, eyni zamanda belə deyək ki, uşaq bağçalarında digər texniki müəllim tərbiyəçilərin işə qəbul elektron qaydada həyata keçiriləcək. Amma ilk dəfə vacib bir məqamı sizə ekskursiya olaraq deyim ki, bu il həm də Azərbaycanda ali təhsil müəssisələrinin ərzində hazır qruplara da fəaliyyət göstərəcək. İndiyə qədər belə bir hal olmayıb. Yəni, ali təhsil müəssisələrinə qəbul imtahanları başa çatandan sonra ali təhsil müəssisələrinin nəzdində hazırlıq qrupları da olacaq ki, ali məktəbə qəbul ola bilməyənlər bir il həmin hazırlıq qruplarını oxuyandan sonra ali təhsil müəssisələrinə qəbul ola biləcəklər və bu ilki digər müəllimlərin yer dəyişməsi ilə bağlı ilk müsbət müəyyən qədər deyə biləcəyimiz hadisə baş verdi. Bu da müəllimlərin qarşılıqlı yer dəyişməsidir. Yəni indiyənə qədər yalnız vakant yerlər çıxarılırdı və ən yüksək bal toplayanlar həmin yerə yer dəyişmə edə bilirdilərsə, bugündən etibarən müəllimlər qarşılıqlı bir-birinə razılaşaraq, yalnız 30 baldan yuxarı toplayan hər kəs bir tutalım Neftçalıda yaşayır, biri yaşayır yardımlıda və onlar razılaşıb yerlərini dəyişə bilərlər və yaxud da Bakıda istənilən ölkə ərazisində müəllimlər qarşılıqlı razılaşaraq yerlərini dəyişmək imkanına malik olurlar. Ekspert təhsil nazirinin məktəblərdə pul yığıla bilər fikrinə də münasibət bildirib. Azərbaycanda orta təhsil məktəblərinə bütün xərclər dövlət büdcəsinin vəsait hesabına ödənilir və orta təhsil məktəblərində heç bir məqsəd üçün məcburi pul yığma həyata keçirilə bilməz. Amma 2009-cu qəbul edilmiş təhsil haqqında qanunda, 2011-ci qəbul edilmiş orta təhsil məktəblərinin nümunəvi zəmnaməsində məktəblərə valideynlər tərəfindən və yaxud digər şəxslər tərəfindən ianələrin edilə bilməsi belə deyək ki, razılaşdırılır. Bunun üçün isə məktəbin fondu olmalıdır, bank hesabı olmalıdır. Təbii ki, bundan sonra valideynlər özləri könüllü şəkildə məktəbin bu və ya digər məqsədlərin və ehtiyaclarının ödənməsi üçün məktəbə könüllü və amma təbii ki, özlərinin açıq olmaq şərtində yəni edə bilərlər. İndi isə hər bir məktəbdə sinif rəhbəri və yaxud da ki, direktor mavini əlinə bir dənə nisiyə dəftər alıb uşaqlardan aylıq pullar yığır ki, 5 manat, 10 manat fond pulu gətirin və yaxud da ki, bu və digər məqsədlər üçün, təmir üçün, tikinti üçün pul gətirin. Hesab edəm ki, buna yol vermək olmaz. Kamran Əsədov sonda bir daha vurğulayıb ki, məktəblərdə pul yığılması təhsilin keyfiyyətini aşağı salır.